fitnekardan kardeş olmaz. Dost arası düz gerekdir. Ne var böhtan şer demeye utanmayan üz gerekdir. Merde yattır biganelik, baykuş sever viranelik, aşıklarda divanelik, gözellerde naz gerekdir. Şöhret seven yüzdü mindi, fəqət şöhret hünerindi, yumruk vaxtı değilindi, ağıl gerek, söz gerekdir. Zirve sənsə qarın hanı, bahar sansa barın hanı, günəş sənsə nurun hanı, isinməyə köz gerekdir. Rasim qeyrət ağır yükdü, saç ağartdı, bellər büçdü, ulduz aydan çox böyükdü, görmək üçün göz gerekdi. Ulduz aydan çox böyükdü, görmək üçün göz gerekdi, görmək üçün göz gerekdi.